Mənə maraqlıdır ki, sən evdəkiləri necə başa salacaq sənə bunu? Səni öyrənməli olacağın çox şey var. Düz deyirsən, o filə axır vaxtlar yaman pis olub. Yaxşı deyil halı. Sən könlünlə görüşüb etsən deməmsən könlünlə. Bayaqdın mənim telefonlarıma cavab vermir. Nadiməmin şərti qoydu ki, ayrılmalısın. Hər şeyi bilirəm. Görsən hamdan gizlətdən, amma mən hər şeyi öyrəndim. Ata Ocağı 10 Mart saat 22-də Xəzərdə.